Gənclərimiz vətəni qorumaq üçün müddətli hərbi xidmətə gedir. Hərbi xidmətə yola düşməyə hazırlaşan çağrışçılar ilk olaraq tibbi müayinədən keçirlər. Sumqayıt və Göronboyda da gənclər vətənin çağrışına həvəslə səs verirlər. Artıq bitirmişəm institutu. Mən də hərbi çağrışına görə vankomata yaxınlaşmışam. Burada mən bütün həkimlərdən hamısından yoxlamışam. Sağlam bir əsgər kimi, sağlam bir əsgər prinsipi ilə bizi burada yoxlayırlar. Vətəni qorumaq çox gözəl bir hissdir. Gənclər hərbi xidmətə yola düşməzdən əvvəl hərbi həkim komissiyasının müayinəsindən keçirilir, müvafiq rəylər alınır. Müayinə zamanı aşkar olunan hər hansı xəstəlik ciddi araşdırılır. Zəruriyyət yarandığı təqdirdə çağrışçı tibb müəssisələrinə dövlət hesabına müalicəyə göndərilir. Eyni zamanda gənclərlə psixoloji söhbətlər aparılır, onlara mənəvi dəstək olunur. Təbii ki, bu da hərbi xidmətə yollanan gənclərə ruh yüksəkliyi verir. Vətənin daha etibarlı əllərdə olmasına zəmin yaradır. Həkim mütəxəssislər tərəfindən yoxlanıldım. Heç bir problem yoxdur. Mən də sevinirəm, qürur duyuram, fəxrləyirəm vətənin keşiyində durmaq üçün yollanacağım hərbi xidmətə. Valideynlər də övladlarını hərbi xidmətə yola salınmasından fəxr hissi keçirirlər. Bir övladı hərbi xidmətdə olan, indi isə ikinci oğlunu yola salmağa hazırlaşan Ayda Əmir Hüseynova kimi. Bugün oğlumu hərbi xidmətə göndərmək üçün həkim müayinəsindən keçirməyə gətirmişəm. Həkimlər müəyyən xəstəxanalara göndərdilər, uşaqlarımızı müayinə elədilər, sağlamdılar. Biz bugün fəxr edirik ki, sağlam bir övlad vətənə xidmət etməyə göndəririk. Göranboy rayonunda da orduya çağırış kampaniyası uğurla davam edir. Bir ay davam edəcək çağırış prosesində yüzlərlə Göranboylu gənc vətənin müdafiəsinə yollanacaq. Bununla əlaqədar çağırışçılar hazırda tibbi müayinəyə cəlb olunurlar. Səhətində heç bir problem olmayan gənclərə çağırış vərəqəsi verilir. Mən uşaqlıq arzum idi ki, hərbi xidmətə getmək və mən nəhayət bugün öz arzuma çatıram və bir neçə gündən sonra əsgər gedəcəm və mən söz verirəm ki, hərbi xidmətimi layiqincə başa vuracağam. Əhməd Qədiroğlu, Samir Səfərov, Surxayata Kişiyev, Könül Məmmədova xəbərlər.